Başakşehir ilə müqaviləsi ləğv edən Arda Turanın gələcək karyerası müzakirə mövzusu olub. Müqavilə ilə Barcelona məhsul olan Arda'nın hazırda transfer pəncərəsi açıq olan Çin, Birləşmiş Ərəb Əmirlikləri, Argentina, Yaponiya, Çexiya və Rusiya kimi ölkələrin klublarında transfer olunması mümkündür. Qış fasiləsində heç bir kluba transfer oluna bilməsə, Arda'nın karyerasını bitirəcəyi bildirilir. Türkiyədə futbolçunun transfer hüququna sahib olan Barcelona ilə müqaviləsi isə cari mövsümün sonunda başa çatır.